Qadınlardan ibarət voleybol üzrə Azərbaycan millisi Avropa çempionatına hazırlıqlarını davam etdirir. Komandamız Mingəçevir Kür Olimpiya Tədris İdman Mərkəzində təlim məşqlərə start verib. 15 oyuncumuz seçməmizin baş məşqçisi Vüqar Əliyevin rəhbərliyi altında məşqlərə qoşulub. Eldar Yusubov, Famil Ağayev və Emin Əbilovun köməkçi çalışdırıcı olduğu komandamızın hazırlığı avqustun 11-inə dək davam edəcək. Xatırladaq ki, Avropa çempionatı avqustun 8-dən sentyabrın 4-ünə dək keçiriləcək. Yarışın final mərhələsində 24 komanda 4 qrupda mübarizə aparacaq. Oyunları 4 ölkə, Bulgaristan, Rumuniya, Serbiya və Xorvatiya ev sahibliyi edəcək. A qrupunda qərarlaşan millimizin rəqibləri ev sahibi Serbiya ilə yanaşı Belçika, Bosniya və Hersegovina, Rusiya və Fransa kollektivləridir.